Salam əziz izləyicilər. İmam Əli ilə xanım Zəhranın evlənməsi. Zilhiccə ayının birinci günü İmam Əmir Əl-Möminin Əli əleyhissalam ilə xanım Fatimə-i Zəhra salamullahi əleyhanın evləndiyi gündür. İmam Əli elə bir həyat yoldaşı tapmaq istəyirdi ki, iman, təqva, ilm, bilik, dünya görüş, nəciblik və əsl nəsəb baxımından misilsiz olsun. O həzrət üçün belə bir həyat yoldaşı Peyğəmbər salavatullahın qızı Fatimə-i Zəhra salamullahi əleyhadan başqa heç kəs ola bilməzdi. İmam Əlidən qabaq, Əbu Bəkir və Ömər Peyğəmbər salavatullahın qızı ilə evlənmək üçün elçilik etmiş, lakin hər ikisi Peyğəmbər salavatullahdan bu cavabı eşitmişdilər. Zəhranı ərə vermək üçün ilahi vəhiy gözləyirəm. O iki nəfər Həzrəti Zəhra ilə evlənməkdən ümitsiz olduqda, Ovs qəbiləsinin rəisi Səd Məazi ilə söhbət edərək anladılar ki, İmam Əli əleyhissalamdan başqa heç kim xanım Zəhra ilə evlənməyə layiq deyil, həm də Peyğəmbər salavatullahın nəzərdə tutduğu şəxs ondan başqası deyil. Onlar Əli əleyhissalama dedilər, Qureyşin əyan əşrafı Peyğəmbər salavatullahın qızına elçiliyə gediblər. Peyğəmbər salavatullah onlara cavab verib ki, Zəhranın evlənməsi Allahın iznində nasılıdır. Biz ümid varıq ki, əgər sən Fatimə üçün elçilik etsən, münasib cavab eşidəcəksən. Bu sözləri eşidən Əli əleyhissalamın gözləri sevinç yaşları ilə dolub deyir. Mənim Peyğəmbər salavatullahın qızına meyl və məhəbbətim var. Əli əleyhissalam elçilik üçün Həzrəti Peyğəmbərin huzuruna getdi. Amma həyası və Peyğəmbərin məhzərinin əzəməti onun bir söz deməsinə mane oldu. Ona görə də başını aşağı salmışdı. Otağa sükut çökmüşdü. Nəhayət Peyğəmbər salavatullah sükutu pozub dedi. Elə bir iş üçün gəlmişsən. Əli əleyhissalam dedi. Məsləhət görürsünüzmü ki, Fatiməni mənimlə evləndirəsiniz? Peyğəmbər salavatullah Həzrəti Əli əleyhissalama belə cavab verdi. Sizdən öncə başqaları da qızıma elçiliyə gəlmişdilər. Mən onların istəkləri barəsində qızımla məsləhətləşdim, amma qızımın üzündə onlara qarşı narazılıq hiss etdim. İndi istəyiniz barədə onunla məsləhətləşib, sonra nəticəni sizə xəbər verərəm. Peyğəmbər salavatullah Zəhranın otağına daxil olur və söhbətə başlayır. Əlinin İslamdakı fəzilət və məqamı bizə aydındır. Mən Allahdan istəmişdim ki, səni öz məxluqunun içində ən yaxşı insana qismət etsin. Hal-hazırda o sənə elçiliyə gəlib. Bu barədə nə deyirsən? Zəhra salamullahi əleyha dərin sükutə dalır. Amma üzünü Peyğəmbər salavatullahdan döndərmir və hətta azacıq narazılıq belə onun üzündə görünmür. Gəlinin bəy evinə aparmağın vaxtı gəlib çatır. Peyğəmbər Zəhranın üzünü açaraq onun əlini Əli əleyhissalamın əlinə verib təbrik edir və buyurur. Ey Əli, Allah sənin Rəsulullahın qızı ilə izdivacını mübarək etsin. Fatimə necə də yaxşı həyat yoldaşıdır. Sonra üzünü Fatiməyə tutub buyurur. Əli çox gözəl həyat yoldaşıdır. Bunu deyib hər ikisinə göstəriş verir ki, Allah evinə tərəf yollansınlar. Ondan sonra hər ikisinə belə dua edir. Pərvərdigara, bu mənim qızımdır və cəmaatın içində mənə ən sevimli olan kəsdir. Pərvərdigara, bu da mənim qardaşım və cəmaatın içində mənə ən əziz bir şəxsdir. İlahi, bunların məhəbbət tellərini daha da möhkəmləndir,